Ermənistan bu dəfə hərbi cinayətlərinə geyindirdiyi donu öz əyinə biçdi. Litvalı fotojurnalist Vidmantas Balkonasın qeydləri ilə tanış olandan sonra biləcəksiniz ki, Ermənistan hökuməti nəinki Gəncə, Mingəçevir, Tərtər və digər şəhərlərimizi, hətta öz əhalisinin yaşadığı məkanları da hədəfə çevirməkdən çəkinmir. Materiallara delfin.ru portalında işığı uz gören Balkonas Ermənistanda və münaqişə bölgəsində gördüklərindən dəhşətə gəlib. Başlayaq fotojurnalistin bölgəyə gəlişindən. Balkonasın qeydlərindən sitat. Dağlı Qara Bağa gələnə kimi nəqliyyatla təmin olunduq. Bundan sonra biz maşından düşdük və bizə bildirildi ki, qalan yolu qət etmək üçün özümüz həm nəqliyyat vasitəsi, həm də bələdçi tapmalıyıq. Bələdçi və maşının tapılması üçün bir neçə 100 avro xərcləməli olduq. Ermənistan hökuməti hətta belə vəziyyətdə də öz büdcəsini doldurmağı düşündü. Normaldan 3 dəfə artıq pul xərcləməklə Dağlıq Qarabağa gəldik. Burada öyrəndim ki, erməni jurnalistlərin və bloqerlərin yazdıkları yalanların hüdudu yoxdur. Əslində biz material hazırlamaq üçün dağıntı olan yerlərə gətirilməli idik. Gəldiyimiz yerdə isə yalnız tamaşaçının şahidi oldum. Jurnalistlər material hazırlamaq üçün vəziyyəti səhnələştirməyə başladılar. Kimsə yalandan yerə uzanıb sürünə-sürünə guya bu ərazinin bombalandığı görüntüsünü yaratmağa başladı. Digər jurnalist divara söykənə-söykənə kameraya guya ölümlə üz-üzə qaldığını dedi. Litvalı fotojurnalist bundan sonra daha maraqlı qeydlər yazıb. Balkunas qeyd edir ki, Xankəndi və Şuşada dağıntlar təqdim olunduğundan qat-qat azdır. Halbuki İrəvanda bizə deyirdilər ki, Xan kəndində salamat ev qalmayıb. Biz bütün şəhəri gəzdik və bəzi yerlər istisna olmaqla ciddi dağıntılar görmədik. Litvalı jurnalistin Şuşadakı kilsənin vurulması ilə bağlı dedikləri isə işğalçının niyyətini ortaya qoyur. Stat. İnternetdə hərbiçilərin kilsədə dua etməsi zamanı çəkilən görüntülər yerləşdirilib. Ermənistan bunu kilsəni hədəfə çevirmək üçün etmişdi. Daha sonra kilsə dağıdıldı. Üstəlik partlayışın nəticələrinin aradan qaldırılması üçün erməni on tərəfi heç nə etmədi. Bu səhnə də xaricdən gələn jurnalistlərə təqdim olunmaq üçün hazırlanmışdı. Buradakı mədəniyyət evinin dağılmasına da Ermənistan tərəfi şərait yaratdı. Ermənlər mədəniyyət evini hərbi məqsədlər üçün istifadə edərək buranı komanda mərkəzinə çevirmişdi. Mədəniyyət evində əskər formaları və dəbilqələr gördük. Bu isə o deməkdir ki, Ermənlər bu obyekti də hərbi məqsədlər üçün istifadə etməklə Onu qəsdən hədəfə çeviriblər. Litvalı fotojurnalistin diqqətini çəkən digər məqam erməni hərbiçilərin mülki əhali ilə birlikdə sığınacaqlarda gizlənməsi olub. Stat: "Xankəndində hərbiçilərin sıravi vətəndaşlarla eyni zirzəmədə gizləndiyini gördüm. Əgər hərbiçilər adi insanlarla eyni yerdə qalırsa, o zaman mülki obyektlərin hədəf alınması iddiası nə dərəcədə düzgündür?" Üstəlik Ermənistan hərbi rəhbərliyi raket sistemlərini yaşayış binalarının arasında gizlədir. Bununla da həmin binalar avtomatik hədəfə çevrilir. Əgər sən belə bir oyun qurursansan, onun şərtləri və nəticələri ilə də razılaşmalısan. Təbii ki, Azərbaycan tərəfi bu raket sistemlərini vurmalıdır və belə olan halda mülki əhalinin də xəsarət almaması mümkün deyil. Şəhərdə S-300 raketinin olması isə ümmiyyətlə izah olunmaz bir şeydir. Əgər qarşı tərəf bunu bilsə, dərhal haqlı olaraq atəş açacaq. Bütün bunlar tərəfsiz litvalı fotojurnalistin qeydləridir. Xülasə, Ermənistan hökuməti hərbi cinayətlərindən çəkinmir. Paşinyan faşizm ideyalarını reallaşdırmaqla məşğuldur. Bu dəfə qurban ermənlərin özüdür.